Salam, xoş gördük sizləri. Sertifikasiya imtahanına hazırlaşan müəllimlər üçün bu gün ümumi bir sınağın suallarını izah edəcəyik. İzahdan əvvəl bunu da deyim ki, dərslərimiz onlayn şəkildə keçirilir. Dərslərimizlə maraqlanmaq istəyənlər bu nömrənin WhatsApp ilə əlaqə saxlaya bilər. İndi isə keçək sualları izah edək. Birinci sualı bu şəkildə yazıram. Sürət və məxrəcdən x-i ortaq vurub çıxardıram mörtəzə xaricinə. Bu da qalır x-in kvadratı çıx 2x plus 1. Məxrəcdən də x-i çıxardıram. Qalır x kvadrat minus 4x plus 3. Bu şəkildə. Bu x-lər x-lar gedir. Bu x minus 1-in açılışıdır. Bunda köklərin vietlə tapırıq. x1 üstə gəl x2 bərabərdir 4. x1 vurulsun x2 də bərabərdir 3. Deməli bu köklər 1-dən 3-dür. Toplayanda 4 verir, vuranda da 3. x minus 1, x minus 3. Bax bu şəkildə. x minus 1-lərin sürətdən və məxrəcdən biri ixtisar gedir. Sürətdə x-1 qalır. Məxrəcdə də x-3, o da bərabər. X-in ədədi qiymətini verir 5. 5-dən 1 çıxırıq, yəni bu 5-dir, bu da 5-dir. 1 çıxanda 4 qalır, 3 çıxanda da 2 qalır. 4-ü də 2-yə böləndə 2. Cavab oldu B bəndi. İkinci sual. BMC qövsü çevrənin 5-də 2 hissəsini təşkil edir. BMC qövsü baxın. BMC buradır. Çevrə 360 dərəcəli qövsdür. Onda 360 dərəcənin biz 5-də 2 hissəsini tapmalıyıq. 360-ı 5-ə bölməliyik. Olur 72 dərəcə və 2-yə də vururuq. Olur 144 dərəcə. Deməli bu qövs bax buradan buraydı. Bunun dərəcəsini tapdıq 144 dərəcə. BAC bu bucağı soruşur. Bu daxili bucaqdır. Daxili bucaq söykəndiyi qövsün yarısıdır. Onda burada olacaq 72 dərəcə. Cavab oldu B bəndi. Üçüncü sual. Burada xətti funksiyaları verib. Deyir ki, hansının qrafiki digərlərinin hamısının qrafiki ilə kəsişir. Y bərabərdir K1x plus B1 və Y bərabərdir K2x plus B2. Qrafiklər kəsişəndə K1 ilə K2 fərqli olurdu. Yəni, iki funksiyanın bucaq əmsalları fərqli olurdu. K burada bucaq əmsalıdır. Deməli, buradan elə bir K ədədi tapmalıyıq ki, digər 4 dənəsi ilə fərqli olmalıdır. Baxın, burada Kx, K-nın yerində 5-dir. Bax, burada K-nın yerində mənfi 4-dür, burada 4-dür, burada mənfi 4-dür, burada da 4-dür. Deməli, bu funksiyanın K-sı digər bu 4 funksiyanın K-sından fərqlidir, bu şərt ödəndi. Bizdən də bunu soruşurdu. Deməli, cavab oldu 5x plus B. Yəni, qaydanı burada bilməlisiniz. Aşağıdakı bucaqlardan hansılar iki vektor arasındakı bucaq ola bilməz? İki vektor arasındakı bucaq 0 ilə 180 dərəcədir. 0 ilə 180 dərəcə olanlar, baxın, bu 45-dir, bu ola bilər. Bunu götürürük. 0 dərəcə ola bilər. 143 dərəcə ola bilər. Burada ola bilməzi soruşur. Yəni 180-dan böyük. 2 ilə 5-dir. Cavab oldu C bəndi. Ay ərzində mağazada satılan alma, armud, heyva, limon meyvələrin diaqramı verilmişdir. Buradan almanın çəkisi 60-dır. Armudun çəkisi 50-dir. Toplayırıq, ümumi çəkini tapırıq. Heyvanın çəkisi 30, limonun çəkisi də 20-dir. Bunlar toplayanda 50-dir, bu da 50, 100, bu da 60, 160 oldu. Deməli, ümumi çəki 160-dır. Bizdən limonun faizini soruşur. Yəni, deməkdir ki, limon bütün meyvələrin neçə faizidir? A ədədi B ədədinin neçə faizidir? Buna deyirlər 2 ədədin faiz nisbəti. Adı çəkilən yuxarıda yazılır. Yəni, burada limonun adı çəkilirsə, A-nın yerində limon olmalıdır. Limonun da çəkisi buradan 20 idi. Deməli, yazırıq 20. Ümumi çəki də 160-dır. Vururuq 100%-a. 0-ı buradan ixtisar apardım. 16-da 2 elədi, 8-də 1. Vururam 100-ə. Faizdir bu. 4-ə böləndə 25, bu da 2. Oldu 25 bölü 2, bu da elir 12,5%. 12,5% cavab Y bəndi. Tənasiblə də yazmaq olardı bunu. Bütün meyvələr neçə idi? 160 idi da. 160-ı 100% götürürük. Yəni bu ikinci usul, bu da birinci usul.
Limon. Limon da burada 20 idi. Bunu da faizin x faiz götürürük. Çarpaz vururuq. X'i buradan tapırıq. Yəni 2 sola yazdım. Altıncı sual. Baxın bu bucaqları mən özümdən alfa, beta, bir də qamma qəbul edirəm. Bu qamma olsun. Əvvəlcə biz bu xassəni yazmalıyıq. Bu üçünün cəmi tam bucaqdır. Yəni toplayanda 360 dərəcə verir. Bu qamma olsun. 360 dərəcə. Tənlə sistemi yaradırıq. COD çıx KOD. Alfa demişdim, buna da beta demişdim. Deməli alfa çıxılsın beta bərabərdir 40 dərəcə. Sonra COD çıx KOC. Deməli alfa demişəm, bu da qamma. Olur alfa çıxılsın qamma. Bu da bərabərdir 40 dərəcə. Tərəf-tərəfə toplama üsulundan istifadə edilir. Betalar islah olunur, qammalar islah olunur. Alfaları toplayanda 3 alfa, bunları da toplayanda 440 dərəcə olur. Alfa da bərabərdir 120 dərəcə. Yox, 140 dərəcə. 44-ü 3-ə böləndə 14 edir də. Bu da 0, 140 dərəcə. COD. COD. Alfa demişdim. Deməli, mən alfanı da tapdım. 140 dərəcə. Cavab oldu A bəndi. Əvvəlcə bu biri bərabərçinin həm sağına, həm soluna keçməli. 2 qat bərabərçidir ona görə. Yazıram x bölü 2. Bu biri bu tərəfə keçiləndə 3-dən çıxanda 2 qalır. Biri bu tərəfə keçiləndə 4-dən çıxanda 3 qalır. Hər tərəfi vururam 2-yə. Yəni bərabərçinin hər tərəfini 2-yə vururam. 2-yə vurmaq o deməkdir ki, baxın bunu da 2-yə vurmalıyam, bunu da 2-yə vurmalıyam, bunu da vurmalıyam 2-yə. Yəni buradan bu 2 vurulsun 2, 2 vurulsun x bölü 2, 2 vurulsun 3. Bu 4 edir. 2'lər xisar getdi, x, bu da 6 edir. Burada kiçik bərabərdir. Burada 4'ü almır, yəni 4 daxil deyil, 6 isə daxildir. Deməli 4 daxil deyil, 6 daxildir. B bəndi. 8 sual. Buna orta məxrəc gətirirəm. M-in orta məxrəci olur. Sürətdə də olur. M plus 5 M-ni olduğu kimi yazıram. M-nin qiymətini buradan verib 5'də 1. Məxrəc oldu 5'də 1. N üstə də M. M üstə M fərqi yoxdur. Toplananların yeri dəyişəndə cəm dəyişmir. 6'dır. Plus 5 vur. Burada da M-in qiyməti 5'də 1'dir. 5'də 1'ə vuracam. 5'lər ixtisar getdi. 6'nı 5'də 1'ə böləndə 30 olur. Burada da 1 qalmışdı. Plus 1, bu da oldu 31. Cavab B bəndi 8 sualda. ABC üçbucağının sahasını soruşur. Yəni ABC üçbucağının sahasını. Bu körbucaqlı üçbucaqdır. Baxın, bu körbucaqdır. Yəni 90-dan böyük 80-dan kiçikdir. Körbucaqlı üçbucaqda buradan baxın hündürlük çəkirik. Baxın bura hündürlük çəkirik. Oturacağın davamı bununla birləşdiririk. Bunu 90 kəsir. Yəni körbucaqlı üçbucaqda hündürlük üçbucağın xarici oblastından çəkilir. Bu qaydanı bilməlisiniz. AM-i verib 8. Burası 8'dir. MC-ni verib 6. MC burayı da 6'dır. BMC-nin sahasını verib. Bu iştirilənmiş hissənin sahasını verib 24. Bura 24'dür. Deməli burada hündürlük bax bu h-dır. Oturacaq da 6'dır. Yəni üçbucaqda 2'də 1 h üstürüdür. Yazıram S bərabərdir. Yəni S bu balaca üçbucaq. MBC bərabərdir. Hündürlük vurulsun oturacaq. Oturacaq 6 idi. Hündürlük də h-dır. Bölü 2. Buradan da verib bunun qiymətini 24. Yazıram 24 bərabərdir. 6'nı 2'yə böldüm 3h. H da bərabərdir 8. Hündürlüyü tapdım 8. Yəni bura 8'dir. Bunu silirəm, bura 8 yazıram. 8. İndi ABC bu üçbucağın sahası. Yenə də bu körbucaqlı üçbucaqdır. ABC körbucaqlıdır.
Yenə bunun sahasını tapmaq üçün oturacaq vurulsun hündürlük. Baxın, A'dan C-yə üçbucağın oturacağıdır və kör bucaqlı üçbucaqdır. Bunun davamını çəkirəm, bu hündürlüyü birləşdirirəm bundan, kəsişdirirəm bundan. Yəni bu hündürlük həm bu kiçik üçbucağın hündürlüyüdür, həm də böyük üçbucağın hündürlüyüdür. Yəni ortaq hündürlüyüdür. 2/1 AH düsturı. Yəni AH bölünsün 2. Oturacaq 8, 6, 14'dür. Hündürlüyü də 8'dir. 14 vurulsun 8 bölü 2. Sıra apardım 4, vurdum 14'ə 56. Cavab oldu A bəndi. 10-cu sual. Əvvəlcə siz bunu bilməlisiniz ki, sinus və kosinus qiymətlər çoxluğu, ikisini də elə yazıram, -1-dən 1 arasındadır. Ən böyük qiyməti 1-dir, ən kiçik qiyməti -1-dir. Deməli, bu aralığa düşənlərin həlli var, yəni ola bilər. Düşməyənlər isə ola bilməz. 0.9 -1-dən 1-in arasında var. Burada doğru deyil soruşur. Bu doğrudur, bunu atıram. Kök 3 bölü 3. Kök 3 haradasa 1.7-dən böyükdür. Yəni 1.7 ilə 1.8 arasındadır. Bu 1.7-ni 3-ə böləndə haradasa 0.6 falan edir. Bu aralığa düşür. Deməli, bu da doğrudur. Götürmürəm. Kök 5 2 tam neçə edir? 2 tam neçəni 2-yə böləndə haradasa təxminən, yəni təqribən 1 tam neçə edir? -1 ilə 1-in arasına düşmür. Deməli, bu doğru deyil. Bunu götürəcəm. Kök 8. Bunu 2 vur 4 yazanda, bundan kök alanda bu 2 kökdə 2 edir. Yəni kök 8 2 kökdə 2 edir. Bu da 2 var. 2'lər gedir kökdə 2. Yəni kosinus x buradan yazıram. Oldu kökdə 2. Kökdə 2 təqribən 1.4-dən böyüdür. 1.4-dən böyüdür. 1.5-dən kiçikdir. Bu aralığa düşmür. Deməli, bu da ola bilməz. Bunu götürəcəm. Yəni doğru deyil. Bu kökün altına girir. 4 kimi oldu kökdə 8 bölü 3. Kökdə 8 də haradasa təxminən 2 tam neçədir? Yəni 2-dən böyük, üzr istəyirəm, 3-dən kiçik olur. Bu da 3-ə bölünür. 2 tam neçələri 3-ə böləndə təxminən, yəni 0 tam neçələr edir. Yəni ədədi özündən böyüyünə böləndə 0-dan 1 arası edir. Bu da ola bilər. Çünki -1-dən 1-in arasına düşür. Deməli, burada 3-dən 4 ola bilməz. D bəndi. 2 nöqtə arasında məsafə. İkisi də mənfidir. Bax, tutaq ki, bu 0 buradadır. -3,4 buradadır. Mənfidir. -8,3 də buradadır. Böyükdən balacanı çıxıram. Baxın, böyük budur. -3,4 çıxıram. Kiçiyi. Çıxanda diqqətli olun. Bu özü də mənfi idi. 8,3. 2 mənfi toplanacaq. Dəyir bir-birinə toplanır. -3,4 plus 8,3. Bunda çıxanda 4,9 olur. Cavab B bəndi. İştiklənmiş hissənin sahəsini tapın. İştiklənmiş hissə, baxın, bu kör bucaqlı üçbucaqdır. A, C, B. Bura koordinat başlanğıcıdır. X-i 0, Y-i 0'dır. Buradan 5% qalxır. Bu X-in qiymətidir. Bu da Y-in. Biz də demişik ki, qrafik, baxın, bu qrafiki görürsünüz. Qrafik Y oxunu C nöqtəsində kəsib. Bunun X-i 0'dır, Y-i 5. Deməli, buradan bura bu katet 5'dir. Və buradan, baxın, bu düz bucaqlı üçbucaqdır. C, B, O. Bu iti bucaq 45-dirsə, bura 90'dır, bu da 45 olacaq. Oldu bərabər yanlı düz bucaqlı üçbucaq. Bunda bu katete bərabərdir. Bura 5 olduğu üçün BO da 5 oldu. Bu düz bucaqlı üçbucağın sahasını biz tapa bilərik. Burada bir x qoyuram. Pifagor teoremini tətbiq edirəm. Baxın, A, C, O. Düz bucaqlı üçbucaqdır. Baxın, bu katet x plus 5'dir. X plus 5'in kvadratı plus. Bu katette 5'dir. Bu da 5'in kvadratı. 25 yazıram. Bərabər hipotenuzda 13'dür. Kvadratı 169. Bax, belə. Buradan bunu vurup açmaq lazımdır. Hesablamaq lazımdır.
x'in kvadratı plus 10x plus 25 plus 25 bərabərdir 169. Buradan da x'in kvadratı plus 10x. Bunları toplayanda 50 eləyir. 169'dan da 50'den de 169'u çıxanda bu neçə olur? 130, 119. 119 bərabər 0. Kvadrat tənliyindən bunun köklərini tapırıq. Amma burada hesablamanız yaxşı olsa qiymət verib hesablaya bilərsiniz. Deməli, buradan x'in yerinə nə yazsaq ki, toplasaq bu 169 eləyər. Hə, bu 25'dir. Bura 144 olmalıdır. 144 ilə 25'i toplayanda 169 olur. Deməli, x 7 olmalıdır ki, 7'nin üstünə 5 gəlməliyəm. 12 kvadratı da 144 olsun. Heç mən bu kvadrat tənliyi yazmıram. Burada elə x'e qiymət verdim. Deməli, x'i tapdım 7. Bax, bura 7'dir. Bu 7'dir. Böyük düzbucaqlı üçbucağın sahasından çıxacam bu kiçik düzbucaqlı üçbucağın sahasının yerdə qalacaq körbucaqlı üçbucağın sahası. Böyük düzbucaqlı üçbucağın sahası, yəni ACO. Üçbucaq ACO bərabərdir. Katetləri vuracam bir-birinə, yəni düzbucaqlı üçbucağın sahasını. Bu kateti bu katetə vurub 2'yə bölürəm. Baxın, bura 12'dir, burada 5'dir. 12'ni vururam 2'yə. 12'ni vururam 5'ə, bölürəm 2'yə. Bu getdi 6 eləyir. 6, 5'in 30. Yəni, böyük düzbucaqlı üçbucağın sahası 30 oldu. İndi çıxıram bu kiçiyin sahası. Yəni, BCO-nu. Üçbucaq BCO. Bunun katetləri 5'in 5'ə idi. 5'i 5'ə vururam, bölürəm 2'yə. 25'i 2'yə də böləndə 12 tam 10'da 5. 30'dan da bu 12 tam 10'da 5'i çıxacam. Olacaq 17 tam 10'da 5. Cavab oldu D bəndi. Sahası 24 cm. Diagonalların uzunluğuna nisbəti 3, 4. Diagonalın birini D1 götürürəm, birini D2 götürürəm. Birini 3x götürürəm, birini də 4x. Düstur var. Sahəsini tapanla diagonallardan asıllıq düsturu var. S bərabər 2'də 1, D1 vur, D2. S'in qiyməti 24'dür, bərabərdir. D1 ilə D2'ni sürətə vururam. Biri 3x idi, biri də 4x. Bir-birinə vuranda olur 12x'in kvadratı. Böl 2. Xəsər apardım. Neçə qaldı? 6x'in kvadratı. Bu 24'ü də 6'ya böldüm. X kvadrat bərabərdir 4'ə, x də oldu 2. Buna 3x demişim, 2'yə vuracam. Bu da 4'ü 2'yə vuracam. Biri 6'dır, biri 8'dir. Silirəm bunun yerinə 6 ilə 8 yazıram. Kiçik diagonal 6, böyük diagonal 8. Rombun perimetrini tapın. Rombun perimetrini tapmaq üçün tərəfini tapmalıyıq. Rombun diagonallarının tərəfdən asıllıq düsturu var. Pifagorla isbat olunub. D1'in kvadratı plus D2'nin kvadratı bərabərdir 4A kvadrat. Rombun tərəfin A qəbul edirəm. Yəni, bütün tərəfləri bərabər olan paralelogramdır. Diagonalın biri buradandır, kiçik diagonalı D1, biri də buradandır D2. Bu da 90 kəsişir. Diagonallar perpendicular kəsişir. Pifagor teoremindən. Burada diagonalın yarısıdır. Burada diagonalın yarısıdır. Katet olur. Bu da hipotenuz. Bunda diagonalın yarısının kvadratı plus bu diagonalın yarısının kvadratı. Yəni D1'in yarısının kvadratı, D2'nin yarısının kvadratı. Yəni bura umumi D1 diagonaldır. Yarısı D1 bölü 2. Bura diagonalların kəsmə nöqtəsi. Burada umumi böyük diagonal D2'dir. Bu da onun yarısı D2 bölü 2. Pifagor teoremini tətbiq edəndə baxın. D1 bölü 2'nin kvadratı plus D2 bölü 2'nin kvadratı bərabərdir A'nın kvadratı. Bu da olur D1'in kvadratı böl 4 üstəgəl. D2'nin kvadratı böl 4 bərabərdir A kvadrat. Hər tərəfi 4'ə vururam. Bunu da 4'ə vururam, bunu da 4'ə vururam, bunu da 4'ə. 4'lər getdi. Baxın, D1'in kvadratı plus D2'nin kvadratı bərabərdir 4A kvadrat. Düsturu yenidən isbat elədim sizin üçün. D1 6 idi, kvadratı 36 plus D2 də 8 idi, kvadratı 64 bərabərdir 4A kvadrat. Toplayanda 100 olur. 100'ü 4'ə böləndə A kvadrat 25, A da bərabərdir 5. Rombun tərəfini 5 tapdım. Nə soruşur? Perimetr. Perimetr nə idi? Tərəfin
4 misli, yəni P bərabərdir 4 vur 5. Bu da neçə olur? Elə buradan yazıram. 20 A bəndi. 14. Hər iki kökü mənfi olan tənlikləri göstərim. Viet terimindən istifadə edəcəm. Baxın, burada hər tərəfi, yəni tənliyin hədlərini 2-yə bölməliyəm. 2-yə böləndə bunlar ixtisar gedir. X kvadrat plus 4x plus 1,5 bərabər 0. Vieti tətbiq edək. Köklərin cəmi bərabərdir -4. Köklərin hasili bərabərdir müsbət 1,5. Hər iki kökü mənfi olan, yəni x1 də kiçikdir 0 olmalıdır, x2 də. 2 dənə kökü var da. Baxın, buradan mənfini mənfiyə vuranda müsbət verir. Mənfi ilə mənfini toplayanda, yəni bu kök mənfidir, bu da mənfidir də. Toplayanda da mənfi verir, vuranda da müsbət edir. Deməli, bu bir ödəndir. Sonra, burada ödənməyəcək, özünüz yoxlaya bilərsiniz. Mən 3-ü götürürəm. V terimi tətbiq edirəm. X1 plus X2 bərabərdir. -19. Görürsünüz, mənfi alındı burada da. X1 vurulsun X2 də bərabərdir 7. Görürsünüz, müsbət alındı. Yenə də burada 2 kök mənfi olmalı ki, mənfi ilə mənfini toplayanda mənfi versin, mənfini də mənfiyə vuranda müsbət. 3 də ödəndi. Bir də mən buradan 5-ə baxıram. 5 də ödənəcək. Yox, 5 ödənmir, orada mənfi var. 6 ödənəcək. 5x kvadratdır. Bunun hər tərəfini 5-ə bölməliyəm. Deməli, x kvadrat plus 5-də 12, x plus 5-də 4 bərabər 0. Vieti tətbiq edək. X1 üstəgə x2 bərabərdir -5-də 12. X1 vurulsun x2 də bərabərdir 5-də 4. Baxın, yenə həmin şeydir. Köklərin həmişə cəmi mənfi, hasili müsbətdir. Cəmi mənfi, hasili müsbət, cəmi mənfi, hasili müsbət. Belə olanda köklər ikisi də mənfi olur. Bu da mənfidir, bu da mənfidir. Eyni ilə bu da. Deməli, 1, 3, 6. B bəndi. 15. Bu tənliyin hər tərəfini x-ə vurmalıyam. Yəni, x-ə vuranda bu x-in kvadratı olur. Bu x buradan gedir. Yəni, bunu da x-ə vururam. Bunu da x-ə vururam. Bunu da x-ə vururam. X-lər buradan gedir. Qalır 1. Bu olur 50,2x. Bunu keçirdim bu tərəfə. Buradan yazaq. X-in kvadratı çıx 50,2 idi bu. 50,2 x plus 1 bərabər 0. Viet terimi tətbiq edək. X1 üstəgə x2 bərabərdir 50,2. X1 vurulsun x2 də bərabərdir 1. Deməli, köklərin hasili 1-dirsə, onda bu köklər qarşılıqlı tərs ədədlər. Çünki tərs ədədlərin hasili 1-ə bərabərdir. Bunda bu kökün biri 50-dir, biri də 50-də 1. Yəni, x1 olsun 50. Bu 50 olanda bu da 50-də 1 olur ki, vuranda 50-lər ixtisar gedir, 1 qalır. X2 də 50-də 1-dir. Bizdən nə soruşur? 10 vur x1 plus 20 vur x2-nin ən böyük qiymətini tapın. Birini buradan yoxlayaq. 10 vurulsun x1. Tutaq ki, bunu 50 götürək. Plus o biri kökü də 50-də 1 götürəcəm. 20-yə vuracam. 20 vurulsun 50-də 1. Bunu vuranda 500 olur. Buradan sıfırları attım. 5-də 2 qaldı. 5-də 2 də 10-da 4-dür. Toplayanda. Oldu 500 10-da 4. 500 10-da 4 var. 500 tam 10-da 4. İndi o biri halı yoxlayaq. İndi yerlərini dəyişək. Bayaq x1 50 vermişdim. x2 50. İndi x2-yə x1-ə yəni burada hasil nə deməkdir? Vurğuların yeri dəyişəndə hasil eyni olur. Ona görə bu köklərin yerini dəyişirik. x1-ə verirəm 50-də 1. x2-yə verirəm 50. Bax belə. Gətirək qoyaq. 10 vur x1. Elə buradan yazıram. 10 vur x1. 50-də 1 idi. Plus 20 vur x2. Bu da 50 idi. Bu 5-də 1 elədir. Plus 20-ni də 50-yə vuranda 1000 olur.
5'te 1 də 0,2'dir. 1000'in üzərinə də gələndə 1000,2. Deməli, ən böyüyünü soruşur 1000,2. Ən kiçiyini sorursaydı 500,4. Variantlarda ikisini də verir. Cavab oldu B bəndi 15-ci sualda. 16-cı sual. Elin loqaritma y əsasından deməkdir. Bunu mən parçalayacağım. Burada yazıram. Elin 36'nı yazıram. 4 vur 9. 4 vur 9. O da bərabərdir. Elin vurma toplama ilə yazılırdı. Elin 4 plus elin 9. Düstürü bilməlisiniz burada. Yəni düstur loqaritma a əsasından x üstəgəl loqaritma a əsasından y. Olur da loqaritma a əsasından x vur y. Burada da x də müsbət olmalıdır. Təyin oblastı ödənməlidir. Yəni x də müsbət olmalıdır. Bu 4'ü də yazıram. Elin loqaritma y əsasındandır. Y əsasından olanda natural loqaritmadır. Onu elin yazırlar. Qısaldılmış forması. 2'nin kvadratı. Bu da elin 3'ün kvadratı. Bu kvadratlar keçəcək qarşıya. Olur 2 elin 2 plus 2 elin 3. Elin 3'ün qiymətini a verib. Bura a qoyacağım. Elin 2'nin də qiymətini b verib. Burada b qoyacağım. Deməli buradan 2'ni b'yə vurdum oldu 2b plus 2'ni də a'ya vurdum. Bax belə. 2'ni də mörtəzə xaricinə çıxardanda 2b plus a. 2b plus a ya da a plus b eyni şeydir. 16-cı sualda cavab B bəndi. Y terimindən istifadə edirik burada. Kökləri verib. Biri tangis alfaya bərabərdir. Biri tangis betaya bərabərdir. Yəni 2 dərəcəli tənlinin 2 dənə kökü olur. x1 bərabərdir tangis alfa. x2 də bərabərdir tangis beta. Y terimini tətbiq edək. x1 plus x2 bərabərdir. Burada mənfi 6 olduğu üçün olur müsbət. x1 vur x2 də bərabərdir. Burada 4'tür. Həmin x1 ilə x2 yerinə baxın. Tangis alfa, tangis betanı qoyacağım. Tangis alfa plus tangis beta bərabərdir 6. Tangis alfa vur tangis beta bərabərdir 4. Bu betadır. Toplama düsturudur. Tangis alfa üstəgəl betanın açılışını bilməlisiniz. Yəni düsturu bilməlisiniz. Tangis alfa plus betanın düsturu belədir. Sürətdə tangis alfa plus tangis beta. Burada da 1 çıxılsın. 1 çıxılsın tangis alfa. Bu da tangis beta. Yəni burada vurmadır. Vurmanı qoymurlar. Burada köhnə kitablarda tangisi tg yazırdılar. Təzə kitablarda tan yazırlar. Ona görə mən burada tan yazdım. Yəni o sizi çaşdırmaz. 1. Bu da bərabərdir. Tangis alfa üstə tangis betanın qiyməti baxın 6 tapmışdım. 1 çıxılsın. Tangis alfa bu tangis beta da 4 idi. Bərabərdir 6. Bu da mənfi 3 böləndə də mənfi 2. Cavab oldu C bəndi. Bərabərliklərdən hansılar eynilikdir? Bu eynilikdir. A-nın istənilən qiymətində ödənir. Bu doğrudur. Bu da A-nın istənilən qiymətində ödənir. Doğrudur. Şifahi qaydadır bu. Yəni A-ya qiymət verə bilərsiniz. Bir dəfə 1, bir dəfə mənfi 1, bir dəfə də 0. Yəni müsbətlərə əvəz eləyən bir dənə 1 verin, mənfilərə əvəz eləyən bir dənə mənfi 1, bir də 0 verin. Ona deyirlər A-nın bütün qiymətləri ödənir. Yəni A-nın bütün qiymətlərində bu ikisi ödənir. Bu ödənmir. Bu da ödənmir. Bu da ödənir. Deməli 1, 3, 2. 1, 2, 3. 1, 2, 3 D bəndi 18-də. A və B irrasional ədədlərdir. Burada özümüzdən qiymət seçəcəyik. Yəni seçmə üsulundan istifadə edəcəyik. Şərtə əsasən alfa ilə betanı, alfa yox, A, B-dir. Bəzən alfa beta deyirlər, bəzən də A, B deyirlər. Deməli alfanı mən 1 plus kökdə 2 seçməliyəm. Betanı da
kökdə 2 seçməliyəm. Baxın, deyir alfa çıx beta sıfırdan fərqlidir. Alfa demək istəyirəm. A çıx B sıfırdan fərqli olmalıdır. Sıfırdan fərqli rasional ədəddir. Həqiqətən də baxın, A-nın yerinə 1 plus kökdə 2 qoysam, B-nin yerinə də kökdə 2 qoysam, kökdə 2-lər islah olur, 1 sıfırdan fərqli olur. Bu şərt ödənir. Deməli, alfa yox. A ilə B-ni mən təyin elədim. Bu adı, bu da B. Bax, belə. Bax, A çıx B. Rasional ədəddir də 1 idi. Yəni, bura 1-dir. 1 üstə 3 gələndə 4 olur. Bu rasional. Bizdən irrasionalı soruşur. Getdi. Yenə A çıx B 1 idi. 7-ni 1-ə vurub üstünə 7 gələndə rasional olur. Bu da getdi. Buradan da A çıx B 1 idi. 1-in kubu yenə rasional olur. Bu da getdi. Bu da açılışdır. Müxtəsər bundan sonra. A çıx B-nin kvadratının açılışıdır. A çıx B 1 idi də. Buradan A çıx B-ni biz hesabladıq. Sıfırdan fərqli, yəni 1 alındı. Yenə də 1-in kvadratı nə olacaq? 1 olacaq. Bu da rasionaldır. Bax, burada irrasionaldır. Çünki A-nın yerinə baxın. 1 plus kökdə 2-ni yazsam, B-nin yerinə kökdə 2-ni yazsam və plus 3 də var. Buradan 1 ilə 3-ü toplayanda 4. Bunları da toplayanda bu rasional plus irrasionaldır. Buna deyirlər irrasional ədəd. Cavab oldu 19-da D bəndi. Yəni, burada özünüzdən qiymət seçin. Ən asan qiyməti mən seçdim. Yəni, riyaziyyatda qiyməti nə qədər kiçik seçsən, hesablaman o qədər də asan olar. Vaxt qazana bilərsən. Bütün rəqəmləri müxtəlif olan ən böyük 4 rəqəmli ədəd. O birisi də deyir, rəqəmləri müxtəlif olan ən kiçik. Deməli, 4 rəqəmli ədəd deyirsə, 4 rəqəmli ədədlər hardan başlayır? 1000-dən başlayır, 999. Burada bitir. Yəni 9990. Burada diqqətli olun. Ən kiçiyi deyirsə 1, 0, 2, 3 götürürlər. Yəni rəqəmləri müxtəlif. Çoxları burada çaşır. 0-ı nəzərə almır. 1, 2, 3, 4 götürür. Ona görə də səhv edir. Çünki ən kiçik deyəndə 1234-dən kiçik 1023 var. Ona görə diqqətli olun. 1, 0, 2, 3. Ən böyük də deyəndə 9, 8, 7, 6. Nə soruşur burada? Olan ən kiçik 4 rəqəm ədədinin fərqini. Yəni, baxın, bundan bunu çıxacaqsınız. 6-dan 3 çıxanda axırı 3 ilə bitəcək. Bu getdi. Bu getdi, bu getdi. Deməli, 7-dən də 2 çıxanda 5. Yenə də 5 var. 8-dən 0, 8. Yenə 8 var. 9-dan 1, 8. Deməli, cavab oldu C bəndi 20-də. Mən şifahi ilə hesabladım. 21. Üçbucaqlı piramidanın yan tilləri 4 cm, 5 cm, 6 cm olub cüt-cüt perpendikulyardır. Bunun həcmini tapın. Bu hazır düsturdur. Üçbucaqlı piramidanın yan tilləri cüt-cüt perpendikulyar olarsa, həcmin düsturu budur. V bərabərdir 6-da 1 ABC. ABC nədir? Piramidanın tilləri. Baxın, tutaq ki, belə bir üçbucaqlı piramida çəkirəm. Bax, bunun yan tilləridir. Bu yan tillər, baxın, bununla bu perpendikulyardır, bununla bu perpendikulyardır, bir də o biri tərəfdən bununla bu perpendikulyardır. Yəni, buna deyirlər, yan tillər cüt-cüt perpendikulyar. Birin 4 verib, birin 5 verib, birin də 6. Elə bil A-nın qiyməti 4 olsun, B-nin qiyməti 5 olsun, C-nin qiyməti də 6. Bu düsturu bilməlisiniz. 6-da 1 vurulsun tillər. 4 vur, 5 vur, 6. 6-nı 6 ilə apardın, 4-ü də 5-ə vurdun, 20. Cavab B bəndi. 21-ci sualda. Müstəvini kəsən AB parçasının uc nöqtələrindən həmin müstəviyə qədər olan məsafələr 8-6 olarsa, AB parçasının orta nöqtəsindən həmin müstəviyə qədər kəsəndə çıxıb 2-yə bölürdü, kəsməyəndə isə toplayıb 2-yə bölürdü. Yəni, baxın, şəkili çəkim, tutaq ki, bu hər hansı bir müstəvidir. Müstəvini kəsən. Parçanın ucları biri 8, biri 6-dır. Biraz bu tərəfə çəkim. Tutaq ki, bax, belə. Bax, bir ucu buradır parçanın, bir ucu da bura. AB parçası verib. Müstəviyə qədər məsafə. Birini 8 götürürəm, birini də 6 götürürəm. Bax ki, bax, belədir. Bu da B-dir. Bura qədər də məsafə. Məsafə perpendikulyar deməkdir. Yəni 90, bu da 90, bu da 6.
Deyir ki, parçanın orta nöqtəsinə. Tutaq ki, burada orta nöqtəsidir, bir C nöqtəsi. Burada B olsun, AB parçası. Buradan müstəviyə qədər məsafəni soruşur. Burada bir X qoyuram. Bu qaydanı yadda saxlayın. Parça müstəvini kəsəndə parçanın uc nöqtələrindən müstəviyə qədər məsafələri çıxıb 2-yə bölürdü. 8-dən 6-nı çıxıram, bölünəm 2-yə, elir 1. Cavab oldu Y bəndi 22-ci sualda. Amma kəsməyən də bunun da qaydasını deyir. Tutaq bu müstəvidir, parçanı maili çəkirlər. Buradan bura qədər məsafədir. Bax, bura 90, 90. Bu həmin AB parçasıdır. Buradan bura məsafələri məsəl üçün deyək ki, 10 ilə 6 versə, desə parçanın orta nöqtəsinə tutaq bu da C. Müstəviyə qədər məsafə, bunu fırladanda düzbucaqlı trapesiyanın orta xətti olur. Trapesiyanın da orta xətti neydi? Ortacaqları toplayıb 2-yə bölürdük. Bunda 10 ilə 6-nı toplayıb 2-yə bölərsiniz, 8 olar. İkisinin də qaydasını dedim. İndi burada kəsəni deyirdi. Mən cavab 1 götürdüm. 23. Anın hansı qiymətində? Bunu tərəf-tərəfə toplayanda bunlar gedir. X-ləri toplayanda 3x. A-ları toplayanda 6a. Böldüm 3-ə. X-i tapdım 2a. Gətirib ikinci tənlikdə. Birinci tənlikdə də qoya bilərəm. Mən ikinci tənlikdə qoyuram. İkinci tənlikdə x plus y bərabərdir 4a-dır. 4a. X-in yerinə 2a qoyuram. Plus y bərabərdir 4a. Y-i də tapdım. 4a-dan 2a-nı çıxdığında 2a. X-dən y-i 2a. Yəni a ilə əvəz elədim. Gətirib y-in yerinə qoyuram. X-in qiyməti, y-in qiyməti. 3 vurulsun x-in qiyməti. 2a, 2 vurulsun y-in qiyməti. 2a, 8. 6a, bu da neçədir? 2, 2, 4a. 6a-dan 4a çıxıram, qalır 2a bərabərdir 8-ə, a da bərabərdir 4. Bizdən də a-nı soruşurdu. Cavab oldu B bəndi 23-cü sualda. Ardıcıllıq verib. Bu ayının qiymətidir. Yəni ayın bərabərdir. İndi burada ayının yerinə 20-də 13-ü qoyacağım. Mən bu tərəfə yazacağım bunu. 4-in çıxılsın 3. Bu da 3-in plus 8. Bərabərdir 20-də 13. Bir həddin nömrəsini, nömrə deyəndə n nəzərdə tutulur. N natural ədəddir də, həddin sıra nömrəsi nəzərdə tutulur. Buradan bu tənliyi çarpaz vurursunuz. Burada qiymət də qoyub tapa bilərsiniz. Tənliyi çarpaz da vurub yaza bilərsiniz. Mən baxan kimi buradan 5 ödənmir, yerinə qoydum alınma. 4 qoyum. N-in yerinə 4 qoyuram da. 4 vur 4, çıxılsın 3. Neçə elədi? 4, 4-ün 16, 3 çıxdım. 13 düz verdi. Bu 13'dür. Sonra 4, 3, 4'ün 12, 12, 8, 20. 20'də 3. Deməli cavab B-dir. Mən şifahi salladım. Cədvələ əsasən A ədədi B ədədi neçə faizidir? Bayaq da bu düsturu yazdım. 2 ədədin faiz nisbəti deyirlər buna. Faiz işarəsidir. İrasional ədədlər A-dır. Rasionallar isə B-dir. Bu rasionaldır. Bu da rasionaldır. Pi irasionaldır. Dövrü yoxdur. Kök 13, mənfi kök 13. Bu da irasionaldır. Dövrü yoxdur. Dövrü olmayan ədədlər irasionaldır. Dövrü olanlar isə rasional. Bu 9-u allatmaq üçün kökdə biri. Bundan 3 çıxır. Bu 3-ü də 3-ə vuranda 9 olur. Bu rasionaldır. 0 da rasionaldır. Mənfi 9 rasionaldır. Kökdə 2 irasionaldır. 1 də rasionaldır. Rasionalı irasionala böləndə irasional olur. Deməli, irasional ədədlərin sayını tapdım 3 dənə. 1, 2, 3, 4, 8 dənə ədəd var. 3-ü irasionalsa, onda 5 dənəsi də bayaq dediyim kimi rasionaldır. 100%. Qısar getdi bura 20 dəfə. 20 də 3-ə vuranda neçə edir? 60%. Cavab oldu 25-də D bəndi. Hansı funksiyanın təyin oblasti 4-dən başqa? Təyin oblasti deyəndə söhbət məxrəcdən gedir burada. Çünki X məxrəcdədir. Bu kəsr rasional funksiyalardır. Kəsr rasional funksiyalarda da məxrəc sıfırdan fərqli olmalıdır. Yəni, X-ə elə qiymət verməlisən ki, həmin qiymətdə təyin oblasti ödənsin. Bunun qiyməti mənfi 4 ilə 4-dür, bu getdi. Bunun qiyməti mənfi müsbət sonsuzluğu, burada dəyişən yoxdur. Getdi. Bu heç, bu da getdi. Bunun da qiyməti mənfi müsbət sonsuzluqdur.
Bunun təyin oblasti 2 və -2-dən başqadır. Budur cavab. Yəni məxrəci 0-dan fərqli edirsən. 2x fərqlidir 8, x də fərqlidir 4. Buna deyirlər 4-dən başqa bütün ədədlər. Cavab oldu 26 dağ bəndi. 27. Burada düsturu bilməlisiniz. Bir də rüblərdə sinusun, kosinusun hansının böyük olduğu. Deməli, sinus 20 dərəcəni m verib, sinus 10 çıxılsın kosinus 10. Buna bir a deyirəm. Bunun hər tərəfini kvadrata yüksəldirəm. Sinus 10'un kvadratı olur sinusun kvadratı 10 plus kosinus 10'un kvadratı, bu da kosinusun kvadratı 10 çıx bunların 2 misli. Yəni hasillərin 2 misli. 2 sinus 10 kosinus 10 bərabərdir a kvadrat. Sinus kvadrat alfa üstə gəl kosinus kvadrat alfa 1'dir. Alfa burada yəni 10 dərəcədir. İstər 10 olsun burada, 50 olsun, 20 olsun. Yəni ikisi də eyni olmalıdır. 10 dərəcəsə budur. Alfanın yerindədir də. Bu düstur 1'dir. 1 çıx. 2 sinus 10 kosinus 10. Sinus 2 alfanın düsturu belə idi. 2 sinus alfa vur kosinus alfa. Həmin burada alfanın yerinə 10'unu aldı da. Deməli bu açılışdır. Olacaq sinus 20 dərəcənin açılışı. Yəni yarıya bölünüb 20'nin yarısı 10 olub. Düsturu bilmək lazımdır. 2 qat bucaq düsturu. Bərabərdir a kvadrat. Sinus 20'nin də qiymətini verib m. 1 çıx m bərabərdir a kvadrat. Bundan kök alanda kökün altında 2 dənə qiymətdir. Biri müsbət, biri mənfi. Deməli a bərabərdir plus minus kök altında 1 çıx m. Burada diqqətli olmaq lazımdır. Görək kök müsbət cavab olacaq yoxsa mənfi. Baxın sinus 10 çıx kosinus 10. Buradan yazıram. Sinus bax sinus 10 dərəcə çıx kosinus 10 dərəcə. Bərabərdir. Görək müsbət ədədə bərabərdir yoxsa mənfi. Sinus 10 sinus 0 dərəcə ilə sinus 30 dərəcə arasındadır. Bunun qiymətini deyim. Sinus 0 dərəcənin qiyməti 0'dır. Bu sinus 10 olduğu kimi yazıram. Sinus 10 dərəcə. Sinus 30'un da qiyməti 2'də 1'dir. Deməli sinus 10 dərəcə 0-dan 2'də 1 arasında. Yəni 0'dan 0.5 arası. Kosinus 10. Kosinus 10'u buradan yazıram. Kosinus 10 dərəcə yenə kosinus 0 dərəcə ilə kosinus 30 dərəcə arası. Kosinus 0 dərəcədə qiyməti 1'dir. 30 dərəcədə qiyməti kök 3 böl 2'dir. Kök 3 böl 2'ni, yəni ki, kök 3 1,7'dən böyükdür də, 1,8'dən kiçikdir. 2'yə böləndə təxminən 0,5'dən böyükdür, 0,6 falan deyək. Bax belə. Deməli bu 1 ilə 0,6 arasıdır. Bu 0 ilə 0,5. Deməli bu bax 1 ilə 0,6'dır. Kosinus birinci rübdə azalır. 0'dan 90'a azalır. Amma sinus birinci rübdə artır. Bu da 0 ilə 0,5 arasıdır. Deməli birinci rübdə deyəndə yəni 0 ilə 30 dərəcə arasından danışıram. Sinusun qiyməti kosinusun qiymətindən kiçik oldu. Yəni sinus kiçik oldu, kosinus ondan böyük oldu. Yəni bu kiçik oldu, bu böyük oldu da. Kiçikdən böyüyə çıxanda nə olur? Mənfi ədəd olur da. Ona görə baxın, sinus 10 çıxılsın kosinus 10 oldu kiçikdir 0, mənfi ədəd oldu. Ona görə mən sinus 10 çıx kosinus 10'a a demişdim. Baxın, a-ya bərabərlədim. A-nın 2 dənə qiymətini tapmışam, müsbət mənfi. Deməli, bura mənfi olduğu üçün, yəni 0'dan kiçik olsun. A da kiçikdir 0 olmalı ki, bərabərli ödənsin. Deməli, kökün mənfisini götürəcəyəm. Baxın, burada müsbətini də verib, mənfisini də verib. Mən mənfisini götürəcəyəm. Yəni, a bərabərdir mənfisi. Buradan buramı cavabı yazıram. 27'də D bəndi. 28. Paralelogramın iti bucağının tənböləni. Yəni, paralelogram çəkirik. İti bucağının tənböləni buradan çəkirəm. Tənbölən deyən kimi bura alfa alfa qoyun. Paralelogram bu tərəfi ilə baxın. Bu tərəfi ilə bu tərəfi paralel olduğu üçün bu kəsəndir.
Daxili çarpaza göre bura alfadırsa burada alfadır. Burada bərabər yanlı üçbucaq yarandı. Oturacağı bir şey bucaqlar bərabərdir. Yəni A, B, C, D. Burada tutaq ki bir K qoyaq. A, B, K bərabər yanlıdır. Bunda bura bərabərdir. Deyir, qarşıdakı tərəfi 3 4-ə bölür. Tutaq ki, bura 3 qoyaq, bura 4 qoyaq. Bunda bu 3-dürsə, bu da 3-dür. Burada 7-dir, burada 7-dir, burada 3 olmalıdır buna görə. Onun perimetri. Bu tip suallarda perimetrin ya ən böyük qiymətini soruşur, ya da ən kiçik tam qiymətin. Perimetr eni 3 oldu, uzunu 4 oldu. Perimetr nə idi? N-lə uzunu toplayıb 2-yə vurdum. 3 ilə 7-ni toplayanda neçə edir? 10. Vurdum 2-yə 20. 20 var cavabda. Cavab 28-də 28-də nə soruşur? Burada deməyib perimetrin ən böyük, ən kiçik tam qiymətini. Əgər onu demirsə, onda variantlarda birinin qiymətini verəcək, birinin verməyəcək. O bir hala da baxaq. Buradan çəkdim. İndi 4 3. Bayaq 3 4 nisbəti idi. İndi 3 4 yerləri dəyişdi. 4 3. Bura 4-dür. 4-dür. Çünki bu bərabər yanlı üçbucaqda bayaq qeyd elədim. 7, bu da 7. Perimetr 4 ilə 3-ü toplayanda 7-də. 4 ilə 7-ni toplayanda 11. 2-ni də 11-ə vuranda 22. Niyə cavab yoxdur burada? Burada birincinin perimetri 20 oldu, ikincinin perimetri 22. Burada bu tip suallarda, bu sertifikasiyada da düşmüşdü bu sualdan, keçənki imtahanda. Deməli, ən kiçik perimetri soruşsa 20-dir cavab, ən böyüyünü soruşsa 22-dir. Variantlarda, deməli, burada şərtdə deməyib ki, onun ən böyük perimetri ya ən kiçiyin. Deməyibsə, variantlarda qiymətin birini verib, 20-ni verib, 22 ola bilməz. Yəni 22 olmalıdır, 20 olmamalıdır ya da 20 olmalıdır, 22 olmamalıdır. Bax, bu tip sualda şərt qoymayıb da deməyib ən böyük, ən kiçik ona görə. Cavab oldu B bəndi. 29'dur. Bu modulda 3'lü çıx. X'in yerinə mənfi 13 plus 6. 2 dənə moduldur. Bu da 3. Mənfi 13-dən bu 6 mənfi 7 eləyir. Mənfidən də müsbət çıxır. 3 minus 7 mənfi 4. Bu da elədi 4. Cavab D bəndi. 29, 30. Bu tip suallarda vurğun yerini dəyişib əslində kiçik dərəcədən, yəni burada bax bu x, bunlar qabaqda olmalıdır. Yerlər dəyişməli idi. Yəni belə olmalıdır. 1 çıxılsın 1 bölü x. Sonra 1 üstə 1 bölü x. Sonra 1 plus 1 bölü x kvadrat. 1 üstə 1 bölü x üstü 4. 1 üstə 1 bölü x üstü 8. Bunun yerini dəyişib vurğuların yerini çaşdırmaq üçün. Bu müxtəsərdir. Baxın, bunu buna vuranda nə olur? 1 minus 1 bölü x-in kvadratı. Sonra bu nəticəni buna vuranda nə olur? 1 minus 1 bölü x-dir 4. Sonra bu nəticəni buna vuranda, yəni bunlar qoşmadır. Bu da olur 1 böl x 8 olur da. 1 çıxılsın 1 böl x-dir 8. Bax, bu oldu. Bunu da buna vuranda buradan yazıram. 1 çıx 1 böl x-dir 16 oldu. Bax, belə. Deməli, buranın cavabını tapdım. Bax, bu oldu. Aşağıdan yazıram. 1 çıxılsın 1 böl x-dir 16. Plus x-dir 16'dır. Bir dənə də müsbəti var idi. 1 böl x-dir 16. Bunlar əks ifadələrdir. İslah olunur. Cavab qaldı 1. B bəndi 30'da. 31. Kvadratik funksiyadır. Bura onun simmetrik oxunun tənliyidir. Həm də təpə nöqtənin apsisidir. Bu da onun ordinatıdır. Bunu 0-a bərabər eləndə x-i 2 tapırsan. Müsbət yarım oxdadır apsis. Bu da 5'dir. 5 vaid koordinat başlanğıcdan qalxıram burada. Deməli, parabolanın təpə nöqtəsi buradadır. Birinci rübdədir. Belə bizdən nə soruşur? Bir funksiyanın qrafikinin apsis oxu boyunca 6 vaid sola. Apsis oxu baxın 2-dədir. Təpə nöqtənin apsisi. 6 vaid sola deyəndə mənfi 4-ə gəlib keçəcəm.
Yəni buradan bura 2 byte, buradan bura 4 byte. Oldu 6 byte. Ordinat oxu boyunca 8 byte aşağı. Bax, buradan bura 5 byte. Gəldim y 0 olan nöqtə, koordinat başlanır. 3'ü də buradan düşəndə mənfi 3'ə düşdüm. Deməli düşdü, simmetrik oldu. Birinci rüblə, üçüncü rüb. Yəni bu nöqtələr simmetrik deyil. Sadəcə üzbəüz qarşı-qarşı olduğu üçün deyirəm simmetrikdir. Çünki bu 2 ilə 5'dir. Bu isə mənfi ilə müsbət. Simmetrik odur ki, 2 ilə 5 olanda bu da mənfi 2 ilə mənfi 5 olmalıydı. Şimdi bunun düsturu bu idi. Ax kvadrat plus bx plus c bərabər idi. A vurulsun x çıx m'in kvadratı plus n. Bu düsturu bilməlisiniz. Yəni kvadrat ikədilin tam kvadrat şəklində göstəriş edirlər buna. Ası 1'dir, yəni müsbətdir, yazılmayıb burada görürsünüz. X çıxılsın m. Həmin m parabolanın təpə nöqtəsinin apsisi idi. Bayaq qeyd eləmişdim 2. Bax bu. İndi o çevrildi, yəni keçdi sola. 6 byte sola sürüşdü, oldu mənfi 4. Mənfiyə dəyəndə bura müsbət 4 olur. Burada diqqətli olun. Kvadrat plus n idi. Yəni burada n yazmışam. Bu n də bayaq 5 idi. Sürüşdü 8 byte aşağı. Mənfi 3'ə keçdi. Deməli bu mənfi təsir edir. Bura olur. Deməli düstur oldu x plus 4'ün kvadratı minus 3. C bəndi. 31-ci sual. Uzunluğu 48 olan parçadır. AB parçası. Bura A'dır, bura B'dir. Bunun uzunluğu 48'dir. Verilmişdir. BAC, AC, BC çıx AC 12'dir. BC böyükdür. Deməli, tutaq ki, bura qədər olsun. Bunu 2 yazma olar. X, Y tənlər sistemi ilə yazma olar. Bir məchul tənli ilə də. Tutaq bunun uzunluğu 48'dir də. Balaca hissəyə x qoyanda bu böyük hissə nə olur? 48 minus x olur da. Yəni BC 48 minus x-dir. BC-nin yerinə yazıram buradan. 48 minus x çıxılsın AC. AC-yə də x demişdim. 12. 48 çıxılsın 2x bərabərdir 12. 2x bərabərdir 36. X də bərabərdir 18. X-i tapdım 18. Yəni A-dan C-yə 18'dir. B-dən C-yə də 48'dən 18 çıxanda 30'dur. Bizdən nəyi soruşur? BC-ni soruşur. BC oldu 30. 32'də A-lərini. Belə də yaza biləriz. Buna x deyərdiniz. Buna y deyərdiniz. Yəni 2 üsulla yazmaq olardı. Buna y deyərdiniz. Bunları toplayanda parçanın uzunluğudur da 48 verib. X plus y bərabərdir 48. Y-dən də x çıxanda görsən BC çıxır AC-də. Y-dən x çıxırsan. Çıxılsın x bərabərdir 12. Tənlər sistemindən x, y tapardınız. Bu birinci yol, bu da ikinci yol. 2018 ədədinin əksi. Əksi deyəndə mənfiyə vurulur. 2018. Tərsi deyəndə 1 böl olur. Ədədin əksi ilə tərsi. Tərsi də 1 böl 2018'dir. Hasildə vurmadı. Bunlar ixtisar gedir. Cavab qalır mənfi 1. C bəndi. 33'də. 34. MOP kör bucaqdır. Bura 150 dərəcədir. 150 dərəcə. MO nəysə bura x qoyuram, birinə y. Belə tipli suallarda x, y qoyun. MON. M bura odur. N. X adlandırmışam, bərabərdir. NOP y adlandırmışam, çıx 10 dərəcə. Deməli, baxın, bu bucaqla bu bucağın cəmi 2 dənə iti bucaqdır. Toplayanda 150 dərəcə verir. X plus y bərabərdir 150 dərəcə. X-in yerinə də y minus 10 dərəcəni qoyacam. Y minus 10 dərəcə plus y bərabərdir 150 dərəcə. Y-ləri toplayanda 2y, onu da sağa atanda 160 dərəcə. Böldüm 2'ye, tapdım 80 dərəcə. Y 80 dərəcədir. Yəni bura 80'dirsə, burada nə olmalıdır? 70 olmalıdır. Yerinə qoyub, buradan qoyub yerinə taparsın. Yəni x bərabərdir. Y tapdım 80, çıxılsın 10. X də oldu 70. Yəni x 70 oldu, y də 80. Bura 70 dərəcə, burada 80 dərəcə. Nəyi soruşur bizdən? NOP. NOP bu bucağı soruşur. 80. C bəndi 34. Rombun xassələrini göstərin. Qarşı bucaqların cəmi 180'dir. Xeyr.
bir tərəfə bitişik bucaqların cəmi. Məsələn, bura alfa iti bucaqsa, bu da alfa. Qarşı bucaqlar bərabər olmalıdır. Bu da cəmi 180. Bu betadırsa kör bucaq, bu da beta. Yəni bir tərəfə bitişik bucaqlar. Fərqi yoxdur. Bununla bunun cəmi, bununla bunun cəmi, bununla bunun. Yəni bunlar daxili bir tərəflidir. Çünki bu paraleldir, bu da kəsəndir. Rombun tərəfi kəsən. Daxili bir tərəfli bucaqların cəmi 180-dir. Çünki niyə? Yarım çevrə əmələ gətirir. Bu səhvdir. Bütün tərəfləri bərabərdir, bəli. Rombun bütün tərəfləri tutaq ki, A olsun. Yəni bütün tərəflər bərabər olan paralelogramdır. Diaqonalları bərabərdir. Xeyr, diaqonalları biri böyükdür, biri kiçikdir. Buradan çəkim lap təzədən. Kiçik diaqonaldır, bu da böyük diaqonaldır. Diaqonallar da perpendikulyar kəsişir, yarıya bölünür, simmetriya mərkəzidir. Diaqonallar bərabərdir, səhvdir. Bir tərəfə bitişik bucaqlar bərabərdir. Xeyr, bir tərəfə və bu bir tərəfdir. Buna bitişik bucaqların cəmi 180-dir. Deməli, biri itidir, biri kördür. İti ilə kör bərabər ola bilməz. Bu da səhvdir. Diaqonalları qarşılıqlı perpendikulyardır, bəli. Bu kiçik diaqonal, bu da böyük diaqonal. 5 doğrudur. 2 simmetri oxu var, bəli. Diaqonalların kəsmə nöqtəsi simmetriya mərkəzidir. Bax, bir kiçik diaqonal bunu 2 dənə kongruent üçbucağa ayırır. Bir də böyük diaqonal bunu 2 dənə buradan üçbucağa ayırır. Yəni rombun 2 simmetri oxu var. Həmin oxlar onun diaqonallarıdır. Deməli, nə oldu? 2, 5, 6 C bəndi 35-dən 36. Deməli, bunu bu şəkildə yazırıq. Baxın, bu hissə bura qədər. Bunun məxrəci 1-dir. A minus B-nin qoşmasına sürət və məxrəci vururam. Yəni, biri A plus 1-ə, yəni A minus 1-in qoşmasına vururam. Qoşması nədir? Minusun qoşması plus olur da, bax belə. Sürəti vurdumsa, məxrəci də vurmalıyam, kəsirin əsas xassasına görə. Biri yazmağa dəyməz, biri göstərişçi yazdım. Bax belə. Elə A plus 1-i də tam mörtəzəsiz yazıram, A plus 1. Baxın, bu ifadəni buna vuranda olur A kvadrat çıx 1, düzdür? Sonra buranı buna vuranda qoşmasıdır. Olur A üstü 4 minus 1. Buranı da buna vuranda qoşmasıdır. Olur A üstü 8 minus 1. Bunu da buna vuranda A üstü 16 vuranda üstə toplanır. Minus 1. Deməli, yuxarı oldu. Bax, bura qədəri yuxarı sürət. Bax, bura. Aşağıdan yazıram. A üstü 16 çıx 1. Məxrəcdə də A plus 1 çıxılsın. 12-də 1. A üstü 16. Bərabərdir. A-nın qiymətini də buradan verib 11. 11 üstə 1 gələndə bura 11-dir. 11 üstə 1 gəldim, oldu 12. Eyni məxrəcə gəldi bunlar. 12. Bunu da parçalayıram. Yazıram. A üstü 16 bölünsün 12 çıxılsın. 1 bölü 12. Çünki bunu orta məxrəcə gətirəndə bunu verir. Çıx. Kəsirin qarşısındakı vuruğu sürətə yazıram. Yəni 12-də A üstü 16. Müsbətlə mənfi islah olunur. Cavab nə qaldı? Mənfi 12-də 1. B bəndi 36. 37. 31 tam 1000-də 582 ədədini 0.1 dəqiqliklə yuvarlaşdırın. 0.1 deyəndə buradır. 10.1 buradır. Yəni 10.1-lər mərtəbəsi. 100-də 1-lər 8-dir. 1000-də 1-ə artıq yuvarlaşıb deməz onu. Ya 10.1 deyər, ya 100-də 1. Deməli, 31 tam 5, 8, 2. Bunu 10.1-ə yuvarlaşdıranda 5, yəni yuvarlaşan mərtəbənin sağ tərəfində 5 və 5-dən böyük rəqəmlər olanda bu 1 bayt böyüyürdü. Təqribən 31 tam 5, 1 bayt böyürdü. 6, 2 sıfır arxasına yazırdım. Yəni heç bunu yazmırlar. Təqribən 31 tam 10.6. Bu təqribi qiymətdir, bu dəqiq qiymətdir. Deyir ki, yuvarlaşdırın və təqribi qiymətin mütləq xətasını 100 mislini tapın. 7-ci sinif dərsi idi bu. 7-ci sinifin axırlarında var. Deməli, qayda belədir. Mütləq xəta bərabərdir modulda dəqiq qiymət çıxılsın təqribi qiymət. Bax belə. Sonra da 100-ə vurarıq. Hələ ki, bunu hesablayaq. Dəqiq qiymət, baxın, misalda verilən ədəddir. Yəni qiymət. 31 tam 580 1000-də 582 çıx. Təqribi qiymətdə bax yuvarlaşdırdıqdan sonra alınan nəticədir. 31 tam 10.6. Bax belə. Bunları çıxanda
Yəni 31 tam 582, bu da 31 tam 600-dür. Mənfi alınacaq, onsuz da moduldan müsbət çıxacaq. Mən elə böyüdən balacanı çıxıram birbaşa. Yəni 31 tam, onda 6-da 2 sıfır atıram. Bu da 31 tam 582. Şimdi buradan borc alıram. 6-dan 0-a gəldi. 0-dan bura 2. 10-dan 2, 8. Buradan yazıram. 8. 9-dan 8. 1 qaldı. Bu da borc almışdım. 0 qaldı. Bunlar da 0-a getdi. 0 tam 1018. Bir mütləq xətasının 100 mislini tapın. Mütləq xəta budur. 0 tam 1000-də 18. 100 misli deyəndə, yəni misil vurmadır. 100-ə vururuq. 0-ı sildim 10 white qabağa. 0-ı sildim 10 white qabağa. 1 tam 10-da 8. Cavab C bəndi 37-də. Bir fəhlə işi 3 saata. Bu birinci olsun, bu da ikinci olsun. 3 saata iş görürsə, 1 saata işin 3də 1-ini görür. İkisini də 1 saata gətirir də, yəni vahidin hissələrinə gətirir. Digəri 6 saatadırsa 1 saata işin 6-da 1-i. Birlikdə sözün toplayırsan. 3də 1 ilə 6-da 1-i toplayırsan. Birlikdə 1 saat işləyiblər. 1-ə vurmalıyım, amma vurmağa dəyməz. 2 desəydi vurardım, 3 desə vurardım. Çünki 1-i bu qiymətə vuranda dəyişmir. Elə bu qiymət özü eləyir. 6 ilə 3-ü orta məxrəcə 6-dır. Bura 2 dəfə bölündü. Bura 1 dəfə oldu 3. Bu da 2də 1. Deməli, işin 2də 1 hissəsini görüb, yəni yarısını görüb. Görülməmiş hissə də yarısıdır, elə 2də 1-dir. Nəsə oluşur? Yerinə yetirilməmiş, elə görülməmiş, yetirilməmiş eyni şey. Deməli, yarısını görüb, hər şeyin yarısı 2də 1 deməkdir. Yarısı da qalıb, yəni yerinə yetirilməyib. 38-də A. Bu asandır. Bura A ilə B-nin kəsişməsidir. Fərqlidir B çoxluğundan. Bizdən ştriklənmiş hissəni soruşur. A ilə C-nin kəsişməsi fərqlidir B-dən, C bəndi. Sinifdə 21 şagird var. Oğlanların sayı, qızların sayı. Bu oğlanlar olsun, bu da qızlar olsun. Oğlanların sayının, qızların sayına nisbəti neçədir? 5 bölü 2. 5 bölü 2. Elədir də oğlanların sayı, qızların sayına nisbəti 5 bölü. Oğlanları 5K götürürəm, qızları 2K. Bax belə. Sinifdə 21 şagird var. Yəni oğlanla qızların cəmi 21-dir. Onda bunları toplayanda 7K bərabərdir 21-ə. K-nı tapdım 3. K 3-dürsə gətirib qoyuram yerinə. Oğlanlar 5 vurulsun 3, elədi 15 nəfər. Qızlar da 2 vurulsun 3, elədi 6 nəfər. Görürsən toplayanda da 21 nəfər verir. Baxın 21 nəfər bütün sinif idi. Görək nə soruşur? Qızların sayını soruşur. Qızlar 6 nəfər oldu. Oğlanları da soruşsaydı 15 nəfər. Qızların sayı C bəndi 40-cı sual. Hələlik bura qədər.